31 mart Azərbaycanlılara qarşı törədilən soyqırım aktı. Bu soyqırımna beynaləqa miqyasda hələ də hüquqi qiymət verilməyib. 1918-ci ilin 30 mart, 3 aprel tarixində Bakı şəhərində və Bakı guberniyasının müxtəlif bölgələrində eləcə də Şamaxı, Quba, Xaçmaz, Lənkəran, Hacıqabul, Salyan, Zəngəzur, Qarabağ, Naxçıvan Və digər ərazilərdə Bakı Sovetininə daşınaq erməli silahlı dəsdləri azərbaycanlılara qarşı soyqırımaq fərədiblər. Rəsmi mənbələrə əsasən soyqırımın ləhcəsində 12.000-ə yaxın azərbaycanlı qətldə yetirilib. On minlərlə insan itkin düşüb. Azərbaycanlılara qarşı baş vermiş bu dəhşətli faciəyə görə 1919 və 1920-ci il mart ayının 31-də 2 dəfə Azərbaycan Xalq Cümhuriyyəti tərəfindən ümumili matəm günü kimi qeyd edilsə də, sonradan lumumdulub. Azərbaycan prezidenti Heydər Əliyevin 26 mart 1998-ci il tarixli sərəncamı ilə 31 mart Azərbaycanların soyqırım günü kimi elan edilib.